3 qat dünya çempionu güləşçi Hacı Əliyev Blitzola rubrikasının qonağı oldu. Ölkəmizi beynəlxalq turnirlərdə layiqincə təmsil edən idmançı olduqca əyləncəli cavablar verdi. Bilmək istərdim ki, dollar nə vaxt qalxacaq? Facebookda dostluq göndərmişəm. Göndərmişəm ki, şəkillərinə baxın. Ən son baxdığım film. Bozbaş. Tanımış olmağımdan istifadə etmişəm. Ən çox o çərtə düzlənməmək üçün. İlk sevgilimin adı. Məhlədə olub da adı yadından çıxıbdır. Əsas kişi xüsusiyyətlərim. Hamısı məndə var. Məni ilhamlandırır. Muğama qulaq asmaq. Qadına olunan ən gözəl kompliment. Sən necə də gözəlsin. Mənim sahib olduğum ən qürur verici şey. Övladım. Həyatımın ən çətin günü. Olimpiya oyunlarında. Duzluğum vaxt. Əsəbləşəndə mən. Susmağa çalışıram. Gizli istedadım. Mahnı oxumaq. Hansı mahnı heç vaxt əvdən düşməyəcəyim. Sarı gəlin. Son cəfə hansı mahnını oxumusan? Vəhəbbə Kazımovun mahnısı. Nə olaydı sevgilim, kəş beləcə qalaydıq. Ən pis xasiyyətin? Kimisə qızıqlandırmaq, bilərəkdən. İlk maaşın? 64 maaş. Nə almışsan ilk maaşına? Atama vermişəm. Mənim menyumda yoxdur. Soğan. Kumirin. Namı Abdullayev. Mənim qardrobumda yoxdur. Kablok. Xanım ən yaxşı hədiyə. Qızıl əşya. Dünyanın ən yaxşı serialı. Səhrada məhəbbət. Başqalarından daha dadlı bişirə bilirəm. Düz bu. İlk maaşım. Hyundai Sonata. İndiki maaşım. Mercedes. Mən istəyirəm. Olimpiya çempionu olam. Mənim evimdə yoxdur. Spirtli içki. Ən çox işlətdiyim söz. Desən öl. Dünyanın ən romantik insanı. Cəbrail Əsanov. İnstagramda blok etmişəm. Xanımları, kişiləri, kişilikdən kənar olanları. Artıq sözlər yazılar ona görə. Uzun müddətdir istəyirəm. Zborlarımız tez qutarsın, yarışlarımız tez qutarsın, dincəli. Bilərəkdən gecikmişəm. Toya hörmətli qonaq kimi qəbul eləsinlər. Bankdan kredit götürmüsən? Özümə yox, qohumlara. Oteldən oğurlamışam. Dəsmal oğurlamış. Çoxdan ama. Ev ünvanı deyə bilərsən. Hansını deyim? Çoxdur. Sonuncu dəfə Google-da axtarmışam. Turboğazdan coşquna maşın. Peşman olmuşam. Hə, imenli ona görə. Axırda dedi ki, lazım deyil, baxma. Sonuncu dəfə cizgi filminə baxmışam. Pepe. Gecə həyatı. 11-dən sonra Zəlimxan qapıları bağlayır. Xəyallarımdakı ev. 2 mərtəbə, evin içindən içinə pilləkan. Boyu neçədim? 1.70 deyirlər. Şəkin. 68. Ayağının ölçüsü. 41. 7x5. 68. 7 dəfə 5-in neçədir Namiq müəllim? 35. Tapanmadı. Like edib sonra geri almışsan. Hə. Evin yansan ayı xilas edərsən. Pasportdan pullar. Nə qədər pulun var? 5000 manat. Hardadır? Babamda. Davadan qaçmışsan. Yox. Lətfə danışa bilərsən. Buralıq lətfələr deyil. Atalar sözü. Nə əkərsən onu da bitərsən. Makyaj etmişsən. Tonalini. Yaraların izi geçsin deyə efirə çıxanda. Heyvanlar üçün nəzərdə tutulan quru qidanın dadına baxmışsan. Əslində pis tatmış. Bir müğənnimiz var, o yiyirmiş. Adını çəkinəcəm. Plastik əməliyyat elətdirmişsən. Elətdirmişəm. Burnumu. Pul qabında nə qədər pul var? Aynən bəlli, yoxdur. Deyilmisən. Məktəb vaxtlarında hə. Kosmosa getsən özünə nə apararsan? İngiliscə bildiyin 3 söz. How are you? I am fine. Sonca nə vaxt çörək almışsan? Dünən, təndir çörək 2 dənə. Oynadığın ən bayağı mahnı. Bayağı mahnılar arada bir qulaq asıram. O da özüm yox, yanımdakı kimsə qoyanlar. Həyat yoldaşına hansı qadağaları qoyursan? Şəkil paylaşmamaq ən vacibi. Bir vaxtlar çox sevdiyin, amma indi heç bəyənmədiyin bir şey. Maşın sürmək. WhatsApp-da ən çox istifadə etdiyin smiley. Belə yumru var, Bir də o gözün biri bağlı, biri açıq dil çıxardır, onunla. Güləşçi olmasaydın, nə olardın? Futbolçu olardım. Hansı komandada oynamaq istərdin? Real Madrid-ə batıram, amma Barcelona oynamaq istəyərdim. Səbəb? Messiyə pas atmamaq. İnstagramda paylaşım edəndə, tez-tez girib neçə like gəldiyinə baxırsan? Ən çox Cəbrail baxır elə şeylərə. Hansı sual səni bezdirir? İnstagramda qızla tanış olmuşsan, Facebookda qızla tanış olmuşsan. Ən bahalı paltarın? Yəni mindən oyuna yoxdur. Bürcün nədir? Quğa. Bir sözə qadağa qoymaq şansın olsaydı, o hansı söz olardı? Söyüşlərə qadağa qoyardım. Həyatın boyu aldığın ən böyük risk. Olimpiya oyunlarında çox çəkisi almağım. Həyat yoldaşın sənin hansı xasiyyətindən şikayətlənir? Evə geç gəlmək. Evə tez-tez gəlməmək. Zborlarda olanda. Hacı Əliyevin ən çox oxumağı sevdiyi mahnı. O sənli günlərim. Oxumayacağım. Hansı peşə sahibi olmaq istəməzdin? Jurnalist. Çox sual vermək xoşdamıram. Jurnalist nə etsə sən əsəbləşərsən. Haqqımda yalanlar nəsə yazsa əsəbləşərəm. Mənim yerimdə olsaydın özünə hansı sualı verərdin? Nə vaxt idmanı atarsan? Hacı, nə vaxt idmanı atarsan? Olimpiya çempionu olanda. Verdiyim sualların hamısını düzgün cavablandırmışsan. İki dənə, üç dənə yalanla. Ürəyində qalan söz. Allah sizi xoşbəxt eləsin.